Çətin olsa da, səni axtarıram, axtarışlarını dayandırmadı. Həmən məktubun izi ilə tamaşaçılar, Omsk'dayam, Saratov'dayam. Bir insan illərlə necə burada yaşaya bilər? Yenə onlarla insanın həsrəti səni axtarıram da bitdi. Hədiyə edilən dinara sən axtarıma gəlir ki, onu hədiyə edən atanı tapsın. Dinara. Bəli. Səni oğurlayıblar. Necə oğurlayıblar? Bəli. Sizin həm də bir qardaşınız olub. Üç bacıdan biri studiyadadır. 21 il sonra əziz tamaşaçılar. Nara, bu senin anandır. Heç nəyə ehtiyacım yoxdur. Sadəcə atam Tahiri tapıb ona sarılmaq istəyirəm. Roman, sənin üçün gələn var. Söz ver. Demişdim ki, Pakistandan nəvələrini, qızını gətirəcəm. Bəli. Demişdim. Bəli. Hadi git, git, git. Beş il idi yolun gözləyirdi balası. Nəvələrim buradadır. Gəl, gəl. Adım Sergeydi. Saratovda yaşayıram. Düzdür, atam məni atıb gedib. Amma mən yenə də onu görmək, onu tanımaq istəyirəm. Sergey, 38 ildən sonra qarşında atandı. Roman mənə öyrəndə dedi ki, mənim balalarımı tax. Bir dənə arxaya bax. Güldanədir. Alqışlayaq 28 ildən sonra. Güldanə, babasını görür. Güldanə, xoş gördük səni. Gülnarə xanımın danışmadığı bacısı Gülşən də studiyamızda. Təşəkkür edirəm, Gülşən. Bu sənin anandı Həsən. 32 ildən sonra. Sizə Tacikistandan müraciət edirəm. Əminin həyat yoldaşını axtarıram. Yalqutun nənəsini tapdı. Bir beş ildən sonra Sabir studiyadadır. Səidə, qardaşın Akşin. Xədicə, Türkiyədən 23 ildən sonra əziz tamaşaçı. Anandı burada. Görürüm. Bir dənə alo denən. Alo. Alo. Anası abiz. 9 ildən sonra anası oğlu ilə danışır əziz tamaşaçılar. Mən qızım 2020-ci ildə Türkiyə vətəndaşının ailə qurdu. Toylar da olub, zaksı toylar, da var. Aydındır, bunlar hamısı olub və ondan sonra başlayıb qadına işgəncə verir. Dəyərli. Bacımı vurdu, bətnində uşaq. Qızı aparıb açırlar suyun içinə, vanların içinə. Ki özünə gəlsin və polislər gəlsin bunu ayaq görsün. Qız özündə görmüş. Geldi, geldi, Leyla geldi. Leyla geldi. Məhz neçə-neçə cinayət işləri bizim verilişimizdə gündəmə gəldi. Şəbnəmin ölüm xəbəri gəldi bizə. Heç cürə inana bilmirdik ki, Şəbnəmin. Bu hamısı boş şeylərdir hamısı. Yəni qız intihar etməyib? Xeyr. Öldürmüsüz? Xeyr. O Allahın rəhmətinə gedibdir. Bugün Şəbnəm vətəndədir. Şəbnəm gözləyənlər. Səni axtarıram, Şəbnəmi vətəninə qovuşdurdu. Elvin və Aygün.
anam İbrahimova Fahrəndənin qatillərini axtarır. Elşad deyir ki, mənim anamın ölümündə öz həyat yoldaşımın əli var. Axşam kim gəlmişdi? Elşadın əmsi oğlu. Nə qədər oturdu sizdə? Oturmadı bizdə. Elə qapının ağzından bəli, bunu soruşdu. Saat 12-də. Bəli, bəli, bəli. 8 yaşlı körpə qızın yaşadığımız mənzilin 13-cü mərtəbəsindən yerə atılaraq ata tərəfindən öldürülüb. Ata uşağı pəncərədən aşağı atdı. O şahidin ifadəsində də bildirib ki, uşaq yardım istəyir. Balamı öldürüblər, mənim çırağımı söndürüblər. Kənanın eyvandan düşdüyü yerə gedirik. İrəli gedin də, getdim ki, uşaq yerdədir. Heçin gəlsin, zəmi gəlsin. Öz oğludur. Səkinə gedib gözü ilə gördüyü işin üstündə öldürüblər də Səkinə. Ailə iddia edir ki, 19 yaşlı qızımızı onun həyat yoldaşının bacısı və anası öldürüb. Bəziləri açıldı. Desəm ki, onu məsəl üçün Seymur itələdi, əfsanə gördü, gizlətdi. Nə iş veriləcəksə razıyam, nə günahdırsa hazıram. Mən polisə təhvil verməliyəm, xanım. Bəziləri isə davam edir. Səkinə məsələsi ilə bağlı çox gəlişmələr var. Fərəh balamın işinə artıq yenidən baxılacaq. Kənanın məsələsi o qədər müəmmalıdır ki. Biz davam edirik. Harda olursa olsun, dünyanı yalnız yaxşılıq xilas edəcək. Biz buna inanırıq. Sizə inanırıq. Daha güclü olmaq üçün, daha böyük işlər görmək üçün səni axtarıram. Yeni mövsümdə də sizin qarşınızda olacaq. Bir axtardığınız varsa, dayanmayın. Bütün yay boyu çalışacağıq. Sosial şəbəkələrdə hesabımız var. Yarım milyonluq Xoşqədəm Hidayət qızı official YouTube səhifəmiz. Səni axtarıram TV səhifəmiz. Bütün sosial şəbəkələrdə səni axtarıram var və biz sizin üçün çalışırıq, əziz tamaşaçılar.